Salam əziz tamaşaçılar, bərnaməyə həmbəsi insaniyə xoş gəlibsiniz. Bu bərnamə Mehrin 12-sində, 1398-də zəbt olubdur. Qəbləndir ki, bərnaməni başlayaq, icazə verin, müşmə telefonu var, eylam edin, müşmə telefonla bizlə irtibatda olun və biz çox xoşalırlıq sizin nəzərlərinizi, intiqatlarınızı, ürək sözlərinizi eşidək. Şümarə 00-44-751-371-44-28-dir, mücədədən eylam edirəm. 00-44-751-371-44-28 Əziz tamaşaçılar, hətmən cərəyandasınız ki, Ərəx keşvəri çox şuluqdır, təzahürat olubdur, mərdum dərgir olublar və etirazlar olubdur. Bu etirazların içində Cümhur İslamin də pərçəmin ot vırıblar. İlləti nə minədir, bu etirazlar nə istədi və İrana nə qədər rəbdi vardı. Bu mozuların üstündə Möhsin İbrahimli Dəbiri Komiteyi Azərbaycan Respublikası Xarici İranla söhbətə oturacaq. Möhsin İbrahimli bərnaməyə həmbəsli insaniyə xoş gəlibsiniz. Çox məmnun, mən də salam edirəm sənə, Arəşə və əziz dinləndələr. Məsələn, bu müqəddəmə ilə ki, dedim, 4 gündür Əraqda etirazlar var və şəbəkə İsmailə cavanlar bu etirazı fəraxan veriblər və fəsad və bekarlıq və kasıbçılıq və işçilik, iş olmamağın üstündə etiraz veriblər. Xoş, bu adı nə qəddir bu məntəqədə? Şu arlar nə minədir? Xastələyə nə minədir bu mərdumun? Xoş, bu çox o cür ki, hətmən televiziyonlarda, qullar rəsanlarda görüblər hətmən. Bilimlər, bu etiraz çox vəsi, çox göstərdədir. Təqribən 8 istan və 10-15 şəhərdə həmzaman Seşənbədən bu tərəfə, yəni təqribən 4 gündür, 5 gündür etiraz edirlər cavanlar, xiyalanlardadırlar və əmniyyəti qüvvələr çox təlaş ediblə sərkub eləyələvəli, hətta hükumət nizamı elam oldu. 7-8 şəhərdə hududən hükumət nizamı elan oldu və qabağın ola bilmirlər etirazların, cavanların etirazların. Və əlbəttə bu etiraz cavanlar şəbəkdə ictimaiyyədə bunu qazman veriblər və hətta Ərağın hükuməti şəbəkə ictimaiyyəni qullar interneti təhsil elədi və cinə də qabağın ala bilmir. Vəsidir, çox qüstərdə bir etirazdır. O etiraz şuarlarında kamilən roşəndir, beçansılıq üçündür, beçansılığın əleyhinədir, fəqrin əleyhinədir. Etiraz təzahürat eləyənlər rəsmən deyirlər ki, Əraqda şoğlu fırışlıq var, şoğlu satırlar, 10 min dolar bəzən rüşvə alırlar və şoğlu satırlar. Plakardlarda və söhbətlərində etiraz eləyənlər deyirlər, partibazi, fərqəyi, məzhəbi Əraqda hakimdir. Yəni, məzhəblər, cürbəcür dəstələr, məzhəbi, islami bandılar partibazlıq əsasında şuğulları satırlar. Bir dənə saxtumana, ustandariya həmlə eləmişdilər video kliplərdə. Bunu görürük ki, cəvanlar vərəqəyi istixdam vərəqələrin ustandaridən çıxardıblar və eşikdə məsxərə alətində O biri cavanlara deyirlər ki, istəyirsən iş, istəyirsən və vaxtı cavab verir, bəli, soruşur, partum var, deyir, yox və deyir, sən gərək edəsən, sən iş verənməliyik. Məsələ alətində xiyavanlarda bu işləri cavanlar görsün. İstəyirlər bununla təcəssüm eləyələr, vaqən təsirə çəkilir ki, vaqən nə qədər həsat hakim, dərəsürət bir şuarları budur ki, oğrular bizi qarət eləyirlər, doğuz tamarı qarət mikonən ərəbi dilində. Hükumətin fəsadının əleyhinədir. Və bunu da izafə edeyim ki, bu özü mühümmidir. Bu təzahürat eləyənlərin bir şuarları Bəğdad, Horra, Horra, İran, Borra, Borra. Belə bir şuar ərəbi dilində deyirlər Bəğdad, Azad, Azad, İran, Birun, Birun. İrandan da mənzurları çox roşəndi hükumət İslami. Və Cümhur İslaminin pərçəmin, Cümhur İslaminin konsulgərisinə şəhərlərin bində Bəsrədə həmlə elədilər və Ota çəkdilər və pərçəmin çıxatdılar ələni telefonların müqabilində, rəsanların müqabilində ota çəkdilər. Və Hizbullahın dəftərinə, Nəcəf dəftərinə həmlələrdə ota çəkdilər. Xamineynin əhsin, o cür ki, quzarışlarda eşidirəm mən,
otaq seçiblər. Dəhər su istəyirəm deyən təzahürat fəsadın, fəqrin, veçansılığın və hökumət İslamının orada dəxalətinin əleyhinədir. Və hükumətlərdir. Bəli, dəqiqən. Müslüm əmi, xob, bu şüarlar əlan deyirsiniz, ya Pərçəmi Cumhurislamının oturublar, ya Sipahın məqərinə həmd ediblər, ya Sifarət həmd ediblər. Xob, bunlar etirazları fərqlə fəsad Ərağın içindədir. Bunlar etiraz ediblər bunlara. Xob, nə rəbdi var İranın hükumətinə bunlar? Baxın, bilirik ki, Səddam Hüseyin Sərnigun olandan bu tərəfə İslami dəstələr, bandılar orada biləxərə borobiyaları oldu. Ötürü vaqi orada dürbədür qruplar, İslami, Şiyə və Sünni, məxsusən Şiyə qruplar orada dərk tapdı ki, bunların hamısı Şiyə bandılar və dəstələr, İslami dəstələr, hükumət-i İslaminin himayətinin altında, mali, mənəvi himayətinin altında şəhş tapdılar, kamilən rövşəndir. Və sonralıqda vəxti hükumət istilah təşkil edildi Əraqda, zahirən hükumət adında bilir ki, Ərağın hükuməti qovmi və məltəbi bir dənə hükumətdir. Məsələn, rəis cümhuri sünnidir, nüfus vəziri şiədir, məsələn, məclisin rəisi kürdüdür. Əslən, bu cür, bu adla, bu təsirlə danışırlar və Ərağda bir dənə hükumət İslaminin köməyi ilə Həşt-ül-Şəbə adında bir dənə böyük Əslan nizami, nimə nizami və əslan qrup düzəldiblər, müsəlləh ki, bəsi, adı dəyirən farsı tərcüməsi bəsici müstəzəfin, bəsic və əslan, bəsic İslamidir bunlar. Hükumət İslaminin kamilən sülkətinin altındadır, yəni babəsidir kamilən hükumətə. Xob, Əraqda mərdum bunu görür, cəvanlar ki, əlan farıq təhsil olublar, istəyirlər, iş tapala tapa bilmirlər. Milyonlar zaman bu vəziyyətdədirlər. Əraqda ki, əlan görürük, hər gün bərqət olur və çox yerlərdə suad əsbəti yoxdur vağən mərdimin. Bu vəziyyətdə mərdim görürlər ki, hükumət İslaminin köməyi ilə cürbəcür qurğular pərval olurlar orada, cürbəcür qurğular təqviyyət olurlar və bu cəsi Ərağın, o məmləkətin ki, demək olar, zəxiri nəft rabidəsində 4000-ci qudrətli dünyada və sadrat nəft rabidəsində 3000-ci qudrətli orada mərdum bu vəziyyətdə yaşayırlar və hükumət İslaminin müstəqim nəxşi var. Hükumət İslaminin adamları, vabəstələri parlamanda və İslam məclisdə vardı, dövlətdə vardı, vizarət bağçılığı vizarəxanalarda vardı və bu vəziyyət hükumət İslaminin müstəqim nəxşi var. Ərağın hükuməti təqribən nimə İslami, nimə hükumət İslamıdır bu ağır. Cumhur İslaminin vəsi surətdə dəxaləti var. Buna görə Ərağın mərdümü, bu möhtərizlər ki, ələn xiyavanlarda əmniyyəti nirlarına müqabilə edirlər və vəsi surətdə övə qəyət millə etirazlarına idamə verirlər. Hükumət İslaminin müstəqimən Ərağın bu vəziyyətdə nəxşin görürlər. Görürlər Xamineynin əhsin Xumeyninin əhsin görürlər, məsələn, müşəxəsən Azərbaycanların rəisləri Qasim Süleymanidən fərman alırlar. Onun dəsturu ilə orada Əsla hökumət edirlər. Və xatirələrindən keçməyib, yadlarındadır kamilən. Neçə il bundan qabaq Bəsrədə vəxti etiraz oldu, 30 nəfər öldü. Bu 30 nəfərin ölümündən müstəqimən Əşt-ül-Şəbi, yəni bəsiz İslami ki, təhdir vabəsədir Cumhuriyyət İslamiyyə, onlar səlləh gəldilər xiyavanlara və tirəndazlıq elədilər və bu möhtəriz cəmaati öldürdülər. İstəyirəm deyəm, kamilən rövşəndir ki, hükumət Əraq bəxşən vabəsədir hükumət İslamiyyə və o bandılar, o dəstələr, İslami dəstələr ki, Əraqda əlan vəsi surətdə Ərağın, Budcəsin, o məmləkətin sirvətin hədərə verirlər Cümr İslaminin nəxşi vardır. Ona görə müstəqimən Cümr İslaminin müqabilində anılan bunlar Ərağın etirazları, möhtərizləri dayanıb da. Məsələn, İranın şimdiki indi vəziyyəti
nə təsir qoya bilər İranın ozasında, əzlazi ictimai və əzlazi hökumətin vəziyyətində? Bu bir oşəndir. Əraqla İran həmsayadılar. Əraqda hər nə ittifak düşür, İranda əsər qoyacaq roşəndir və İranda hər nə ittifak düşür, Əraqda əsər qoyacaq. Əraqın etirazlarının İranda təsirin iki cəmbədən edə bilirik baxaq, hətmən gərək iki cəmbədən baxaq. Biri, hükumət-i İslaminin özünün vəziyyətində Əraqdakı etirazların təsiri nə mənədir? Xob, qabaqçı sualın cavabında mən bunu roşən elədim ki, Əraqın hükuməti, Əraqın parlamanı da istila, vəzir vəkili və kullən saxtar ixtisiyasında hükumət İslaminin nəxşi vardır. Mən. Hər qədər Əraqın hükuməti təzif ola, zəif ola, hər nə qədər bu etirazlar, bu mübarizələr Əraqın məxsusən İslami hükumətinin İslami cəmbəsini zəif eləyə, roşəndir ki, müstəqimə, yəni hükumət İslami İran zəif olur. Çünki hükumət İslami İran orada təsiri vardır. Bir cəmbə çox bu mühümdür. Əraqda hər nə qədər hükumət İslamın əli və qolu kəsilə, nəxşi azala, əsəllütü azala Əraqın caməsində, yəni Əraq hükumət İslamın əlindən çıxır. Vəqti Əraq hükumət İslamın əlindən çıxır, Suriyyə də hükumət İslamın əlindən çıxacaq. Niyə? Dərən ki, Əraq, beysilət demək olar, mühümmitərin məsiri, hükumət İslamın huzuru Suriyyədədir. Əraq bilir ki, hükumət İslamı əhləyə yollamaq üçün hər nə cür istəyir Suriyyədə nəxşi ola, Əraqdan bilə xərək keçir. Əraq demək olar, logistiki lazımdan hükumət İslaminin kamilən mühümmitərin imkanıdır, mühümmitərin əbzarıdır ki, hükumət İslami Suriyyədə dəxalət edir. Bir cəmbədən də mühümmidir, Əraqda hər nə qədər İslami dəstələr və bandılar, Şiə İslami dəstələr, hükumət İslamiyə vabəstədirlər, təqviyyət olanlar, həmin qəd Suriyyədə hükumət İslami edə bilər, bu qruhların tərəqi ilə nəxş ifa edir. Dərnətsə, çox mühümmidir bu lazımdan, Əraqda hükumət İslaminin təzifi, həqiqət hükumət İslaminin əlin qolun Suriyyədən də kəsəcək və Hizbullah Lobnandan da kəsəcək. Hizbullah Lobnanın da təqviyyəti Əraq tərəqiləndir. Bu çox mühümmidir. Bu təzahürat, bu etirazlar ki, bilirik ki, neçə gündür təlaş edirlər, hətta məntəqəyə səbzə vardır. Onlarla məntəqəyə səbzə, o məntəqədir ki, hükumət bundan orada tamam vizarətxanalar və tamam mühüm hükumətin nəhadları oradadır. Hətta istəyirlər, ora həmlə eləyələr. Dərnətsə, bu təzahürat müstəqimən hükuməti Əraqı təzif eləməklə hükumət İslamını bu cəmbədən təzif edir. Bir ayrı cəmbədən də gələk buna baxaq. Yəni, nə qədər bu etirazlar İranda etirazlarda əsər qoya bilər. Bu çox roşəndir. Hər nə qədər Əraqda cəvanlar eləyə bilərlər. Hükuməti Əraqı məcbur eləyələ əqəb nişiniyə ki, həmin əlan bu dörd gündə kamilən məcbur eləyiblər, həmin qədr İranda bahis olacaq cəvanlar etimad bənəfsilərə arta və cəvanlar hətmən ilham alala. Biz gördük ki, 2011-də vəxtdir Misrdə, Tunesdə bağışlayın etiraz oldu, fəvrən Misrə qirayət elədi. Qoran uğru keşfələrə qirayət elədi. İranda da bu cür, ələn dünya internetdə hamı bir-birinə vəsbidir. İranda mən mütməyənləm ki, cəvanlar diqqətlə Əraqın etirazların dalıcaqdıla ləhsə və ləhsini təqib edirlər, ta görəli nə cürdir. Əraqda əgər cəvanlar müvəffəq olala, İranda qətən İranın cəvanlarının etirazı hərəkətində təsir qoyacaqlar. Və calibdir ki, həmin əlan bu 5 gündə, 4 gündə Nüxus Vəzir Əraq gəldi televiziyonda rəsmən eylam elədi ki, ya bu bir dənə şikəstdir kamilər, eylam elədi ki, biz gərək cəvanlara yetişək, hətmən səy eləyəcəyik o fəqir, məhrum insanlara, adamlara Əraqda şey verək, koməki dövləti verək və bu cür səy elədi ki,
məsələn, cavanları etirazdan şey eləyə, cavanları etirazını qətiləyə ki, mütləqən qətiləməyiblər. İstəyəm ki, bu 5 gündə də hətta hükumət, Ərağın hükuməti və tamam darı dəstələr düşüblə bir vəziyyətə ki, təslim olunla besna mərd etirazının fasilələrinə və bu İranda qətən təsir qoyacaq etirazlardır. Dəqiqən. Məsul İbrahimi, çox təşəkkür edirik sizdən ki, bizim bərnaməmizdə şirkət eləmişsiniz və istifadə elədik söhbətlərinizdən bərnaməmizin axırlarına yetişirik. Sizdən təşəkkür edirəm. Çox məmnun. Bəli, tamaşaçılar, bərnaməyə həmbəsli insanı tamaşa edirdiniz. Əraqın morunda söhbət edirdik ki, etirazlar olub və Cümhur İslamin dəxalətini istəyirlər, Əraqdan əlin kəsələr və pərçəmin ot vurublar, sifarətinə həml ediblər. Əziz tamaşaçılar, vaxtımızın axırına yetişirik. Gələn günləriniz aydın olsun.